müğənni sayılır. Və bir dəfə müğənni olmaq istəyir, hə? Afaq xanımın da bir sosial şəbəkələrdə danışdısa, sosial şəbəkələrdə. Bu köhnəli məfaqucu. Afaq xanım, mən söz vermək kimi istəyirəm, hələ danışıram. Bir saniyə, mən sözümü deyim. Yox, mən sizə söz verəndən sonra siz danışa bilərsiniz, zətdə darıxmayın hələ. Tələsməyin. Bax, görürsüz, Vahid bəy sakit oturub, əməkdar artist söz verməmişik, hələ danışmayıb baxır hələ bizə. Onsuz siz narahat olmayın. Mən sizə söz verəcəm, danışacaqsınız. Və onu da deyim ki, sizin sosial şəbəkələrdə bir çox belə ecazkar formada şəkilləriniz var. Daha çox onunla populyarlaşmışsınız və indi müəllim, düzdür, bizim proqrama tamam başqa cür geyinib gəlmisiniz. Yaxşıdır. Bu bizə görmək. Darıxmayın, mən sizə söz verəcəm, afaq xanım, heç darıxmayın. Mən sizə sözümü deyim, sonra sizə sual verəcəm. Sual verəndə siz mənə cavab verəcəksiniz. Yaxşı, birimizi dinləyək. Əslində birimizi dinləmək, insanların bir-birini dinləməyi ən böyük mədəniyyətdir. Hə, Vahid bəy, doğru mu? Dinləmək mədəniyyəti çox önəmli bir mədəniyyət. Yox, onu o cürə götürür. Mikrofonla zəhmət olmasa. Üzr istəyirəm. Yəni, Afaq xanımın mən hisslərini dərk edirəm, başa düşürəm. Həyəcanı var, biz də dərk edirəm. Yox, çox gözəl başa düşür ki, hara gəlib, mövzu nədir və o mövzunun qabağında o necə. Yəni, onu ilə əlaqədar Afaq xanımın mən hiss həyəcanını başa düşürəm. Yox, qətiyyən həyəcan yoxdur məndə. Mən açığı Kamran Həsənini ilk dəfədir görürəm, canlı olaraq tanımırdım açığı. Düzdür, qiyabi olaraq bir-birimizi tanıyırım. Bilirəm. Verişin mövzusu da təbii ki, mən deyiləm. Yəni, mən sizi necə tanımışam? Mən sizin haqqınızda saytlarda sadəcə xəbərlər çıxandan sonra ki, nə bilim, Samir Piriyevə pul atmışsınız, bir-birinizi qırmışsınız, bu qalmaqaldan sonra mən sizi tanımışam. Şəxsən, mən... Siz xayqa basamadınız. Yox, mən sizin yerinizə olsaydım, özümə hörmət qoyan aparcı olsaydım, mən o söhbətlərdən sonra efirə çıxmazdım. İndi mən deyən suallara cavab verəcəksiniz. Birazdan sizi mən... Siz başa düşürsünüz, sizə nə danışacaq, onun üçün də xayqa basamadınız. O məsələ barəsində çox dəfələrlə siz niyə oxuyan olmaq istəyirsiniz, Afaq xanım? Mən deyirəm, niyə oxuyan olmaq istəyirsiniz? Siz niyə oxuyan olmaq istəyirsiniz? Yox, qurmamışam, sizə sual verməmişəm sizə. Yox, sizə hələ sual verməmişəm. Hələ sual verməmişəm axı sizə. Afaq xanım, sizə hələ sual verməmişəm. Siz nə bilirsiniz ki, bu onun üstünə gələcək söhbət? Soğan yeməmişsiniz, siz niyə yanır axı? Demək istəyirik ki, nə demək istəyirik ki, sizə deyəcəm, bir dəqiqə darıxmayın. Afaq xanım, tələsməyin. Tələsməyin, heç tələsməyin. Yox, bir dəqiqə, mən fikrimi deyim. Yox, Kamran Həsənli deyil. Afaq xanım, bir dəqiqə. Yəni, mikrofonu söndürəcəm indi sizi. Ya da bir dəqiqə qulaqsın, sual verim sizə, sonra cavab verim. Bu verilişlərin də, bax sizin kimi adamlar bu verilişlərin qaydasını da, televiziyada olan dramaturgiyanı da pozurlar. Başa düşürsünüz, heç bir qaydanı tanımaq istəmirsiniz. Hər yerə çıxıb ədəbsizlik edirsiniz. Küçədə, efirdə, bu da ədəbsizlik edirsiniz. Bu ədəbsizliyə son qoymaq üçün biz istəyirik ki, bugün proqramda bu məsələləri çözək. Ədəbsiz insanların... Kamran, sənə qurban. Kişikdən xətadır, böyükdən əta. Əta elə gedən, Afaq xanım çox güman ki, dərk eləməyib. Yox, burada anlaşılmamazlıq oldu. Yox, hələ sual verməmişik, Afaq xanım. Hələ bir söz deməmişik. O başa düşür ki, məsələ hara gəlib çıxır. Mən bircə şey deyim sizə. Sizə də sual vermədi Kamran müəllim. Sənə qurban, bircə şey deyim, anam. Mən səni eşitməmişəm. Sənin bir musiqi və qulaq asmamışam. Mən sənin haqqında necə danışa bilərəm? Hansı ixtiyarla danışa bilərəm? Ona görə də hələ polemik... Hələ polemik... Ona pul atan hansısa bir aparıcı mənim... Afaq xanım, siz indi yavran təkilirsiniz. Siz ağzı gələn şey danışmayın. Çıxın bari zəhmət olmasa. Yox, yox, yox. Çıxın bari. Ya da səsini alın, o da bilmədiyi şeylərə... Burada müzakirə olunan şeylərdən bilir ki, o bilir ki, bu müzakirənin sonunda nədir? Onun üçün də istəyir ki, haya qabağa salsın, burada şunluq salsın. Və dəfələrlə söylənilən söhbətə, ona aydınlıq gətirilən söhbətə, Kamran Həsənlini aşağılamaq üçün özünü müdafiə eləsin. Özünü, baxın, bu Afaq xanım kimi, xanım da deyirik, Afaq kimi bir çox müğənnilər var bugün. Bir çox insanlar var ki, tamamilə musiqidən xəbər olmayan. Bax, belə qalma. Hər sahədə var, tək musiqidə döyür. Hər sahədə teatr sahəsində də var, rəssamlıqda da var, kinoda da var. Bu günləri bir çox seriallar çəkilir, az görür, baxılmır. Başa düşürsün.